1997-ci ildə şərik olduğu şəxsin yanından yoxa çıxdı. Qaçmaq istədik, çəlbdik, bıraq verdilər. Məqsədi vəhşicəsinə qətlə yetirilməkdə ittiham olunan Arzuman kimdir? Yaşadığı evdən qanlı əşyalar aşkarlandı. Orada tanıyadığında bir evin yəsi qadın var idi. O deyir, baltanı Arzuman giriş gizləmişdi. Məqsədin yaşadığı komada isə qan izləri tapılır. Atası itkin düşərkən bir yaşı olan oğul səni axtarırama müraciət etdi. Özümü dərk etdiyim gündən atamın qatilini tapma arzusu ilə yaşamışam. Atamın qatillərini tapma mənim namus borcumdur. Səni axtarıramın daha bir böyük araşdırması. O suallara cavab tapmaq üçün Rusiyaya getdik. Bugün səni axtarıram da.